aldım. Ve əziz tamaşaçılar, bizim əslində öncəki günlərdə də danışdığımız və üzərində getdiyimiz bir məsələ olacaq. O məsələ siyasi məhbusları və ümumiyyətlə həbsində problem olan insanları azadlığa buraxmaq məsələsidir. Baxın, bizdə 200-dən çox insan siyasi məhbusdur. Və bütün Avropa ölkələri və beynəlxalq qurumlar tərəfindən də şükür, şükür, əziz tamaşaçılar, indi elə bu dəqiqə xəbər gəldi. O xəbər onu deyir ki, Seymur Həzini artıq azadlığa buraxıblar. Mən elə bayaq da burada Fuad bəylə danışanda dedim, yəqin ki, 2-3 saatdan sonra azadlığa buraxırlar. Çünki artıq bizim siyasi həbsləri qaldıracaq heyimiz yoxdur. Onsuz da Azərbaycanda bu müharibə, 44 günlük müharibədən sonra millətin yüksələn ovqatını zaten tərk edən çoxlu səbəblər var. Yəni, işığın qiymətini qaldırma ehtimalı var, suyun qiyməti qalxdı, ondan benzinin qiyməti qalxdı, dərman preparatlarının çoxunun qiyməti qalxdı, dizelin qiyməti qalxdı, indi artıq gizlin bir çörək bahalaşmasından söhbət gedir, gah biraz böyüdürlər, 1 manata satırlar. Çörək böyük, belə baxırsınız ki, gözəl çörəklər pişirilib, 1 manata satırlar. 2 gün sonra gedirsən ki, o çörək burku olub yenə 1 manat. Yəni, bütün bu kimi mütəkilliklər də var. Ona görə Azərbaycanda siyasi məhbusları buraxmaq lazımdır. Tərtər məhbuslarını buraxmaq lazımdır. Gəncə məhbuslarını buraxmaq lazımdır. Nardaran məhbuslarını buraxmaq lazımdır. Polad Aslanovu buraxmaq lazımdır. Əfqan Sadıqovu buraxmaq lazımdır. Ömürlük dustaqları buraxmaq lazımdır. Başda Şəmsi Səmədzadə olmaqla. Azərbaycan cəmiyyətini ciddi şəkildə rahatlamaq lazımdır. Cəmiyyət rahatlamalıdır, əziz tanışaçlar. Yoxsa yeni-yeni əldə qayırma səbəblərlə, əldə qayırma bəhanələrlə kimlərisə onsuz da bu torba tikmək, onsuz da bu corab hörmək adamların başına, onsuz da bu dərhal bilinir. Və onsuz da cəmiyyət dərhal bilir ki, bu kimdirsə siyasi məhbusdur. Ona görə də o adamların hamısını azadlığa buraxmaq lazımdır. Mən bayaq dedim, məxsusən Eldar Həsənovun üzərində dayandım bayaqları. Eldar Həsənov azadlığa buraxılmalıdır. Yəni, Azərbaycanın Xarici İşlər Nazirliyində bir problem varsa, Elmar Məmmədyarov həbs olunmalıdır. Və ya çox ciddi problemlər varsa, o pələbıq idarə rəisləri həbs olunmalıydı. Onlar həbs olundu. Nə oldu indi bunun hamısı həbsdən azad olundu? Viza satanlar azad olundu. Eldar Həsənovu həbsdə saxlamaq onun həbsinin siyasi çalarlı olduğunu ortaya qoyur, əziz tamaşaçılar. Və indi adamın özü bir şey demir. Mən biləndə ümumiyyətlə hər kəsə tapışırıb ki, heç kim heç nə danışmasın, heç kim heç nə deməsin. Amma heç kim heç nə danışmadıqca da 66 yaşında bir ciddi bir dövlət xadimini möhtərəm və möhtəşəm bir diplomatı boş yerdən də həbsxanalarda çürütməyin ehtiyacı yoxdur. Yəni, bunu kimsə deməlidir. Mən bu işi bilirəm deyə deyirəm. Mən bu işə əminəm deyə deyirəm. Xarici İşlər Nazirliyində həbs olunan bütün insanları buraxdıqlarına görə deyirəm. Deməli, problem bir Eldar Həsənov olmuşmu? Əgər bir Eldar Həsənov olmuşsa, deməli, səbəb siyasidir. O, mən həbsdən bir yazı yazmışdım. Sürəc siyasidirsə, məhbus siyasidir. Siz Serbiyadan nümayəndə heyətinin tərkibində gələn bir səfiri, səfir toxunulmazlığı ola-ola, ki düzdür, o xaricdə toxunulmazlığı var, Azərbaycanda həbs oluna bilər, amma siz bir səfiri canlı-canlı tutub həbs edirsinizsə, burada siyasi səbəblər var və bunun üzərinə getmək lazımdır. Bunu da Avropadan gözləyək, Serbiya müdafiə eləməlidir. Niyə Avropa müdafiə eləməlidir? Niyə Avropanın vicdan məhbusu və siyasi məhbus anlayışlarından sonra hıqqanadan buraxmalıyıq. Niyə? Özümüz o qənaətə gələ bilməliyikmi? Azərbaycan məhkəmələrinin durumu nə gündədir? Biz güya bunu bilmirikmi? İnsanlar